Azərbaycanda iqtisadi siyasətdə. Hazırda hamı. Demək, evə vermişəm Azərbaycan iqtisadi siyasəti. Bir də, bəli, müstəmləkə rejiminə qarşı 30-cu illərin üsyanları. Yaxşı, Aysun, denən görün mənə, burada birinci baxır iqtisadi siyasətə. Bax, burada Şimali Azərbaycan işğalı başa çatandan sonra Rusiya burada hansı siyasəti yerdirdi? Komendant idarə üsulunu bəli, yaradır. İqtisadi baxımdan da ərazinin deyək ki, sərvətini talamağa çalışırdı. Ona görə bura necə baxır? Nə mənbəyi kimi baxır? Xammal mənbəyi kimi baxır və bir də öz sənayesi üçün satış bazarı kimi, bəli, sənaye malları üçün satış bazarı kimi də baxmışdı bura. Burada deyirik ki, məsələn, əhalinin sayını artması, hansı səbəblər burada əhalinin sayını artmasına səbəb olur? Bəli, qaçqın düşmüş əhalini geri qaytarır. Təbii artım, bir də köçürmə. Ay sağ ol, köçürmə siyasəti var idi ki, bir də o cənuba qaçıb gedən, əsir götürülən əhalini də geri qaytarmışdı. Doğrudur. Yaxşı, burada deyir ki, İnci, Rus çarı 1. Nikolay'dı da fərman verir ki 13 iyul 1830-cu ildə fərman verir. Nə idi bu fərmanda? Nə nəzərdə tutulurdu? Torpaqlarla bağlı idi. Yəni, bəy və ağaların müsadirə olunan torpaqları geri qaytarılsın. Ay sağ ol. Bəs onların dövlət idarəçiliyindəki işlərinə icazə verildimi? İcazə verilməmişdi. Bəli, məhdudiyyətlər qoyulurdu. Doğrudur. Burada deyirik ki, müsəlman ruhanilərin əhali arasında nüfuzu böyük idi. Ona görə də bu əhalini nəzarətdə saxlamaq üçün bunlar iki vəzifə yaratdılar. Şeyxülislam, müfti. Neçənci illərdə? Bəli. Yox, elə ikisi də 29-dur. Bəli, 1829-cu ildə şiələri idarə eləmək üçün Şeyxülislam, müftiləri idarə eləmək üçün isə müftilər nəymiş? Sünniləri idarə eləmək üçün müfti vəzifəsi yaradılmışdır. Doğrudur. Yaxşı, burada biz baxsaq ki, 1830-cu ildə Xuraman nəyi ləğv elədilər burada? Qarabağ ərazisində, Xaçın Məlikliyinin ərazisində yerləşən nə var idi orada? Alban katolikosluğunu ləğv elədilər 36-da. Alban katolikosluğunun ləğvi sizcə necə bir addım oldu? Mənfi addım oldu. Çünki bəli, Alban etnosuna böyük zərbə vuruldu. Buradakı qiymətli yazılar hamısı Rusiyaya daşınıb apardı. Yaxşı, bəs Xuraman 36-da bir dənə də nəyisə ləğv eləmişlər, amma bu inkişafa səbəb olmuşdu. Bu nə idi? Rəhtar. Bəli, rəhtar. Nə idi rəhtar? Bəli, daxili gömrük rüsumuydu. Bunu ləğv eləmişlər. Bu da iqtisadiyyatın inkişafına səbəb olmuşdu. Doğrudur. Ayam, ilk manufakturalar nə vaxtdan yaranmaya başlamışdı? 1827, yəni 19-cu əsrin birinci yarısından. Amma hələ də Azərbaycan necə ölkə idi? Aqrar ölkə olaraq qalırdı. Bəli. İndi ilk manufaktura harda yaranmışdı? Şəkidə yaranmışdı, Xanaban manufakturası idi. Bəli. Bəs yaxşı, bayaqdan 1836-dan danışırıq. Bir dənə də 1836-da bu hadisə ilə bağlı bir şey baş vermişdi. Nə idi o 36-da? Qafqazda ipəkçiliyi və ticarət əkinçiliyini yayan bir cəmiyyət yaranmışdı. Harada yaranmışdı bu? Şəkidə yaranmışdı və Xanaban manufakturası da onun tərkibinə daxil olmuşdu. Doğrudur. Yaxşı, burada Rusiyadakı kimi vahid bazarın formalaşmasına şərait yaradan amillər olmuşdu. Məsələn, ticarət tarifini əlavə vahid bazar deyirəm, vahid çəki ölçü pul vahidinin yaranması. Furqan desin görün neçənci ildə oldu vahid çəki ölçü pul sistemi. 943. 39-43-cü illərdə. Çünki bu dövrə qədər burada xanlıqların hərəsində ayrı-ayrı qalmış puldan, müxtəlif çəki ölçü vahidlərinə istifadə olunurdu. Amma artıq burada vahid çəki ölçü pul sisteminə istifadə olunmağa başlandı. Bir də natural vergini nə ilə əvəz eləmişlər bunlar? Bəli, natural vergini də pul vergisi ilə əvəz eləmişlər. Sonra Qafqazda ticarətin inkişafı üçün nəzdir? Bunlar bir ticarət tarifi verdilər. Neçənci ildə? Bəli, 1821-ci ildə bu ticarət tarifində nə nəzərdə tutulurdu?
Ay sağ ol, 50% gömrük rüsumu alınmaqla və demək, bəli, satışa çıxarılırdı və bu da təbii ki, Avropanın keyfiyyətli toxuculuq məhsullarına tələbatı artırır, Rusiyanın məhsullarına tələbatı azaldırdı. Ay sağ ol. Ona görə də bu tarifi nə vaxt ləğv elədilər? 10 il sonra, bəli, yəni bəli, 1831-ci ildə ləğv elədilər, yasaqlı tarif planı qoydular. Bəli, artıq o gömrük rüsumunu yenidən artırdılar. Bəli, əvvəl də deyir ki, 3-cü bir ölkəyə güzəştə gedilə bilməzdi, həm daha doğrusu aparıla bilməzdi həmin o məhsullar. İndi isə yasaqlı tarif adı ilə deyir ki, gömrük rüsumunu yenidən artırmışlar. Ondan sonra gəlirik buradakı torpaq mülkiyyət formalarına. Aysun desin görüm, hələ torpaq mülkiyyət formasına gəlməmişdən kəndlərdən danışıq, sonra torpağa gələ. Neçə cür kəndli var idi burada? 2 cür. Bəli, dövlət və sahibkar. Necə oldu yarandı bu dövlət və sahibkar kəndləri? Hakim, bəli, yox, hakim zümrənin əlində olan torpaqlar müsadirə olundu. Burada çalışan kəndlilər hansı kəndlər olur? Ay sağ ol, dövlət kəndləri. Bəy və ağalar, ay sağ ol, bəli, birinci onu deyəcəkdim, mən qoymadım. Bəli, bəy və ağaların torpaqlarında çalışanlar isə sahibkar kəndləri olur. Bunların bir-birlərinə fərqi nə idi? Bəli, yalnız dövlətə vergi verirdi, dövlət kəndləri. Ay sağ ol, sahibkar kəndlərdə həm dövlətə, həm də sahibkar. Yəni, bunların vəziyyəti daha ağır idi. Yaxşı, bəs oxşar cəhəti nə idi bunların? Hər ikisi hansı qruplara bölünürdülər? Rəiyyət, rəncbər, elat qruplarına bölünürdülər. Bəli, doğrudur. Yaxşı, sonra bu rəiyyət, rəncbər, elat, nökər, əkər, bunlar indi bugünkü dərsimiz olacaq, izah eləyəcəm. Bir adla mülkədar tabelisi adı ilə adlanacaqlar 1846-cı ilin reskriptində. Bəli, indi sonra deyirik ki, burada var idi torpaq mülkiyyət formaları. Düzdürmü? Hansı torpaq mülkiyyət formaları vardı? Dövlət, xidmət müqabilində sədaqətlə xidmət edən şəxslərə tiyul torpaqları. Tiyul torpaqları ilk dəfə xatırlayırsınız, hansı dövlətin zamanında? Səfəvilərin zamanında yaranmışdı və hansı torpaqları əvəz eləmişdi? Soyurqalı, bəli. Soyurqalı da kimlərin dövründə yaranmışdı? Qaraqoyunlu, Ağqoyunlu, bəli. Soyurqalla tiyulun fərqini deyə bilərikmi? Soyurqal irsi keçirdi, tiyul keçmirdi, yalnız şahin icazəsi ilə deyirdi. Bir də soyurqalda vergi toxunulmazlığı var idi. Ona görə də mərkəzi hakimiyyətə tabe olmamaq meyilləri daha güclüydü bunlarda. Ona görə də Qaraqoyunlu və Ağqoyunlu'nun bir səbəbi də o idi ki, tiyul soyurqala görə mərkəzləşmiş dövlət ola bilmədilər. Bəli. Yaxşı, qaydırıq bura. Sonra vardı burada feodalların irsi torpaqları, mülk, mülki xalisə, bəli, torpaqları var idi. Bir də vəqif nə idi bəs? Məscidlərə və kilsələrə məxsus torpaqları idi, doğrudur. Yaxşı, ümumiyyətlə, mülki xalisə yerli bəylərin irsi torpaqları idi. Vəqif hansı dövrdən yaranmaya başlamışdı? Ərəblərin, yəni neçənci əsrdən? Bəli, 7-ci əsrdən yaranmaya başlamışdı. Yaxşı, sonra gəlirik burada vergilərə. Aparıcı vergilər hansılar idi? Bəli, mal cəhət və bəhrə. Məhsul hansıdır? Mal cəhət. Sudan istifadəyə görə bəhrə. Ay sağ ol. Bir də xanlıqların dövründən də, yəni 18-ci əsrdən qalma vergilər bu dövrdə də bəli, artırılmış şəkildə qalmaqda idi. Doğrudur. Ondan sonra gəlirik burada nə qaldı? Bu hissələrdən danışmışıq. Bəli, neftə gəlirik. Yəni burada əvvəllər kimə məxsus idi bu neftli torpaqlar, sonra müsadirə olundu? Xan. Yəni hansı xanlığa? Bakı xanlığına, bəli, neftli harada yerləşir? Bakıda da, bəli. Bakı xanlığına məxsus torpaqlar vardı, sonra bunlar müsadirə olundu və dövlətə keçdi. Həmçinin nəyə verilirdi bu neftli torpaqlar? İltizama verilirdi. Neft, sonra nə? Duz, bir də balıq və təqələr, bəli, iltizama verilirdi, doğrudur. Bir də burada balıq və təqələri ilə bağlı nə yaradılmışdır? Salyan xəzinə qəyyumluğu da yaradılmışdır. Neftdə hansı əməkdən istifadə olunurdu? Bəli, məcburi əməkdən istifadə olunurdu, doğrudur. Yaxşı, əsasən Abşerondakı göllərdən narın duz çıxarılırdı, Naxçıvanda dağlıq ərazidən, bəli, daş duz çıxarılırdı, doğrudur. Ondan sonra gəlirik burada nəyə? Xalq üsyanlarına. Yaxşı, İnci, xalq üsyanların səbəbləri nələr idi? Komendant idarəçiliyi, vergilərin ağırlığı, əlavəsi olan desin.
köçürmə siyasəti, məmurların özbaşınalığı, ruslaşdırma, mükəlləfiyyətlərin ağırlığı, bəli, yerli bəy bağların imtiyazlarının məhdudlaşdırılması, idarəçilikdən uzaqlaşdırılması, bunlar hamısı gətirib nəyə çıxardı? Üsyanların baş verməsi gətirib çıxardı. Bu üsyanlar 30-cu illərdə baş vermiş. Furqan hansı ərazilərdəydi say əraziləri? Carbalakən, Şəki, Şamaxı yoxdur. Sonra Lənkəran, Quba. İndi sən ardıcıl saymadın, düzdür. Ardıcıl Aysun saysın. Bəli, 1831. Bax. Yox, 30-dur. Carbalakən 1830. Lənkəran 31. Aha. Quba. Şəki. Ay sağ ol, doğrudur. İndi bu Carbalakən üsyanının başlamasının səbəbi müvəqqəti idarə yaradılmışdı. Niyə yaradıldı müvəqqəti idarə? Çünki burada, bax 1803-cü ildə and öhdəliyi imzalanmışdı. And öhdəliyə görə o Rusiyanın Azərbaycan işğalına başlaması da. And öhdəliyə görə Carbalakəndə daxili idarə etmə sistemi saxlanmışdı. Bəli, bunlar daxili idarə etməyə qalmışdı. Bunlarda vergi verməli idi, vergi borcları yığılıb qalmışdı. Bir də bunların kimlə əlaqələri var idi? Dağlılarla, bəli, dağlı xalqlarla da bunlar yaxın idilər. Ona görə də ruslar, yəni rusçarı vergilərin, borcların ödənilməsini tələb edir və burada Rus qoşunu yeridir ki, buradakı o ləğv eləsin, idarə etməni, daxili müstəqilliyi ləğv eləsin və müvəqqəti idarə yaratdı burada, düzdürmü? İndi burada da üsyan baş verdi buna qarşı. Kimlər başçılıq elədi üsyana? Şeyx Şabanın Həmzət bəy. Bunlar kimlərlə gəlmişlər yəni? Dağlı dəstələrinin başçıları da gəldilər burada üsyana başçılıq elədilər. İndi sizə sual düşsə ki, dağlı dəstələri hansı üsyana köməyə gəlmişdilər? Carbalakən üsyanına, bəli, 1830-da. Üsyanın aqibəti yatırıldı. Bəli, ümumiyyətlə bütün buradakı 30-cu il üsyanları yatırılmışdı. İndi səbəblərinə baxacaq. Niyə? Yaş Xuraman Lənkəran üsyanında kim başçılıq edirdi? Mir Həsən xan kim idi? O əvvəl kim olmuşdu? Elə Lənkəran xan olmuşdu, ay sağ ol, hara getmişdi o? Haradan onu çağırdılar, gəldi? Bəli, Qacarlara, Cənubi Azərbaycana getmişdi. Xanlıq ləğv olunandan sonra. Xanlıq nə vaxt ləğv olmuşdu, xatırlayırıqmı? Bəli, 1826-da Lənkəran xanlığı ləğv olmuşdu. İndi burada üsyan baş verir 31-də. Bunu çağırırlar, gəlir üsyana başçılıq edir. Amma yenə də üsyan yatırılır. Bu da bir qrup üsyançılarla, bəli, Cənubi Azərbaycana yenidən qayıdır. Ayan, Quba üsyanı, bəli, 37-38. Bəli, Hacı Məhəmməd başçılıq edirdi. Burada əsas, belə deyək də, Quba üsyanında narazılıq doğuran nə idi? Varşavadakı alaya aklı toplanmasıydı. Bəli, bu da bir kəndi üçün deyir ki, çox baha başa qiyməti gəlir. Bunun dayandırılmasını istədilər. Bir də nəyin çıxarılmasını işdən? Komendant və onun əlaltıların işdən çıxarılmasını istədilər. Bəli. Burada Ruslar qəbul elədi, amma yerinə yetirmədilər. Ona görə də üsyan başladı. Bəli. Amma üsyan məğlub oldu. Hətta Hacı Məhəmməd Hərbi Səhra Məhkəməsinin əmri ilə edam olundu. Bəli. Digərləri də Sibirə aid sağ ol. Doğrudur. Nəzdin, sonuncu üsyan hansıydı? Şəki idi. Neçənci ildə? 38-də idi. Bəli. Kim başçılıq edirdi? Məşədi Məhəmməd başçılıq edirdi. Doğrudur. Amma bu da digərləri kimi yatırıldı. Aysun, yatırılma səbəblərini deyə bilərsənmi? Bəli, silah cəhətdən bəli, Rus qoşunu ilə, muzlu bir qoşunla, nə bilim, nizami bir qoşunla necə ola bilər? Zəif ola bilər müqayisədə. Bəli. Yerli xarakter, yəni lokal idi. Yalnız, məsələn, Qubada üsyan varsa, yalnız Qubanı əhatə edirdi. Lənkəran gəlib Quba ilə birləşib bir yerdə üsyan qaldırmırdılar. Yaxşı, yerli xarakter, yəni lokal idi. Sonra məqamlarda ləngiyirdilər. Biz bu ləngiməni harada gördük? Məsələn, Quba üsyanında gördük ki, Quba şəhərinin tutulmasında artıq bunlar ləngidilər. Bəli. Sonra, məsələn, var idi burada nə? Ay sağ ol, bəli. Yəni bu səbəbdən artıq üsyanlar yatırılmışdı. Təchizat baxımından, nə bilim, ordu baxımından və s. zəif idilər. Bir də hansı üsyanı idi ki, əhatə dairəsinə və əhalisinin iştirakçısına görə ən geniş üsyanı idi? Quba üsyanı. Hansı üsyanın gedişatında hərbi şura yaradılmışdı? Quba üsyanı idi. Hansı üsyanda Mürinizm hərəkatının başçısı Şeyx Şamil bunlara məktubla demişdi ki,
Yəni silahı yerə qoymayın, susmaq sizin üçün ölümdür. Şeyx Şamil demişdi, bəli. Amma müridizm hərəkatının bəli, bunu biz görürük harda? Bəli. Yaxşı. Bir də dağlı dəstələrinin köməyə gəlməsini gördük harda? Car Balakəndə. Bəli. Bu da belə. Aha. Burada nəsə qaranlıq bir şey var? Yoxdur. Tamam, sən gedə bilərsən. Dərsin izahına baxarsan amma, yaxşı. Yaxşı, gəlirik nəyə? Növbəti dərsimiz olacaqdır. Müstəmləkə rejiminin möhkəmləndirilməsi və 19-cu əsrin 40-cı illərində keçirilən islahatlar.